Salam əziz izləyicilər, hər birinizi xoş gördüm. İmtahanla bağlı suallar verilir və müraciətlər də çoxdur. Hər kəs üçün maraqlı olan balların nə vaxt açıqlanacağıdır. Bu haqda danışmaq istəyirəm. Bəzi səhifələr paylaşımlar eləyirlər, balların çıxdığını elan eləməyə çalışırlar. Amma mən bundan əvvəl qısa şort videoda sübut elədim ki, hələ ki Dövlət İmtahan Mərkəzi balları çıxartmayıb və ballar məlum deyil. O bəzi səhifələr var, onlar TikTokçulardır, ixtisas seçimi eləyənlər deyil. TikTokçular paylaşırlar ki, bəs bu ballarla bura qəbul ola bilərsiniz, bu ballarla ora qəbul ola bilərsiniz. Yadda saxlayın, onların sizlərə təklif etdiyi ballar 2023-cü ilin ballarıdır. Yəni 2024-cü ildə keçirilən imtahanda 2023-cü ilin ballarından istifadə olunub və həmin ballar göstərilir. Yəni burada diqqətli olmaqda yarar vardır. Sizlər üçün bunları səsləndirməkdə məqsədim ondan ibarətdir ki, gözəl insanlar aldanmayın. Onlar TikTokda boş-bekar oturan fırıldaqçılardır və fırıldaqçılara da aldanıb özünüzü problemə salmayın. Və çoxsu da indidən başlayırlar professorlar ki, bəs ballar belə çıxdı, elə çıxdı. Xeyr, ballar çıxmayıb. Dövlət İmtahan Mərkəzinin son buraxılış jurnalı 2025-ci ilin jurnalı hələ ki 1-ci nömrəsi çıxıb və orada da imtahanın keçirilmə qaydaları, hansı tələblər var və imtahanda düşəcək sual çərçivələri, bu haqda geniş məlumatlar var. Bu haqda məlumatları paylaşırlar və belə deyim ki, hələ ki ballar nisbəti çıxmayıb, burada diqqətli olun. Və sizlərə bir daha bir xəbərdarlığımı mütləq etməliyəm, əziz izləyicilərimiz. Bir neçə dəfə fikir vermişəm, şagirdlərin ən çox mənə verdiyi sual: müəllim, biz imtahanla bağlı problem yaşayırıq və bəzi səhifələr var ki, özlərini xaker elan edirlər və pul qarşılığında Dövlət İmtahan Mərkəzinin saytına daxil olub, oradan ballarımızı artıracağını vəd edirlər və bu cür pulları mənimsəməyə çalışırlar. Bir neçə nəfəri beləli pullarını aldadıb alıblar. Bu fakt indirim faktı deyil. Bu bir neçə il öncə də belə olmuşdu. Bir neçə dəfə aldananlar olubdur və küllü miqdarda pul yeyintiləri baş vermişdir. Və sizlərə buradan səslənirəm, əziz valideynlər. Bu cür vədlərə aldanmayın. Dövlət İmtahan Mərkəzinin saytına rəsmi olaraq heç bir müdaxilə mümkün deyil. Çünki dövlət tərəfindən qorunan bir qurumdur və onun saytı da kimlər üçünsə açıq bazar deyil ki, kimsə pul müqabilində o sayta daxil olub sizin üçün ballar artırsın. Bu qeyri-mümkün məsələdir və bu vədlərə də aldanmayın. Pullarınızı da boşu-boşuna kimlərəsə yedirtməyin. Yəni bunu mən sizə məsləhət görmürəm. Diqqətli olmaq da mütləqdir, vacibdir. Çünki baxıram, uşaqların ən çox verdiyi suallar budur. Elə ona qalsa onda hamı oturar evində, belə deyim. Deyək ki, xakerlər var da, elə pulunu verəcəm, işimi görəcək. Niyə imtahana hazırlaşsın? Cəmaət əziyyət çəkir, 2 il, 3 il ki, geçsin, bir ən azından bal toplasın, bir sənət sahibi, bir peşə sahibi olsun. Amma eşidirsən ki, bəzisinə deyir, təklif edirlər ki, gətir bizə pul ver, bəs biz sizin üçün bu şəraiti yaradacaq. Xahiş edirəm, bu vədlərə aldanmayın, gözəl insanlar. Çünki hamısı fırıldaq və yalan məlumatlardır. Bu yalan məlumatlarından da özünüzü aldatmayın. Çünki həmin bu yalan məlumatları ən çox harada görürük? Elə bu TikTokda. TikTokda ən çox gördüyümüz şeylər yalancı ixtisas seçimi, mütəxəssisləri, ekspertləri. Bunları heç kim təyin eləməyib və özlərinə ad qoyublar. Kimlərinsə səhifəsinin oğurluq səhifələrindən adları köçürməklə öz adlarına çıxardırlar və qəbullar plan qurması hazırlayırlar. Yəni bu onların xislətidir və aldanmayın. Yəni mən sizə niyə deyirəm ki, yalandır? Artıq sübutunu deyirəm ki, hələ ki Dövlət İmtahan Mərkəzi jurnalın 1-ci nömrəsini buraxıb və 1-ci nömrədə də imtahanın keçirilmə qaydalarıdır, imtahan haqqında materiallardır. Və burada diqqətli olmaqda yarar var. Baxırsınız, sizə məlumat verdiyim həmin bu jurnal, Abituriyent jurnalı 1. Gördüyünüz kimi, ətraflı şəkildə jurnalda nədən bəhs olunduğunu izah edəcəm. Baxın, 2025-ci il görürsünüz, Dövlət İmtahan Mərkəzinin ilk nömrəsidir. Yəni, bu jurnal ilk nömrədir və burada bəhs olunan materiallar
İxtisas, baxın, ali təhsil müəssisələrində imtahanın birinci mərhələsi üçün 6 standartlar və ikinci mərhələsi üçün qəbul imtahan proqramı düşə biləcək sualların çərçivəsi haqqında geniş məlumatlar verilir. Baxın, belə deyim ki, qəbul imtahanında düşəcək bölmələr üzrə ayrıca bütün bölmələri izahlı şəkildə izah edirlər. Və bunu mən sizin üçün çəkilişi eləməkdə məqsədim ondan ibarət idi ki, yəni əziz izləyicilər, sizlər ola bilər ki, belə deyim ki, aldanırsınız ki, hələ ki bəzi fırıldaqlara allana bilirsiniz. Mən də siz aldanmayasınız deyə bunları çəkirəm ki, məlumatlı olasınız və bu fırıldaqlara aldanmayasınız. Misal üçün, 3-cü qrup üzrə misal deyilən ümumi tarixdən suallar qədim dövrdən, əsas Misirdən, Şumerdən, Hun, Çin, Hindistan, Yunanistan, Romadan. Yəni bu çərçivədən düşəcək. Orta əsrlərdə yeni sosial nizam, feodalizm, erkən orta əsr türk dövlətləri, ərəb xilafəti, Qaraxanlı, Qəznəvi, Qərbi Avropa, Bizans, Böyük Səlcuq, məsələn Böyük Monqol, Hindistan, Osmanlı, Teymuri, 15-16-cı əsr türk xalqlarının mədəniyyəti, xasslı yürüşləri, Qərbi Avropada mərkəzləşmiş dövlətlərin yaranması, Avropada reformasiya, Moskva knyazlığı, böyük coğrafi kəşflər, bunlar da orta əsrləri əhatə edən dövrdür və yeni dövrdə də Osmanlıdır, Hindistan, Çin, Yaponiya, Şimali Qafqaz, İngiltərə, Fransa, Almaniya, Rusiya, ABŞ, ondan sonra 19-20-ci əsrin əvvəlində dövlətlərarası münasibətlər, Birinci Dünya müharibəsi. Bu da yeni dövr idi və ən yeni dövr hal-hazırda da davam edən dövrümüzdəndir. Versal-Washington sistemidir. Dünya müharibələri arasındakı bu kontingent dövrü, Türkiyənin yaranmasıdır. 20-ci əsrin 20-30-cu illər dövlətlər arası yeni münasibətlər, İkinci Dünya müharibəsi, İkinci Dünya müharibəsindən sonraki vəziyyət, soyuq müharibə dövrü, müasir dövr və belə deyim ki, ən maraqlısı müasir dövrdür. Çünki müasir dövrdə də müəyyən dəyişikliklər var. Yəni bu çərçivə, bu cür çərçivələrin izahıdır. Yəni imtahanın keçirilmə qaydasıdır. İmtahanda düşə biləcək sualların və izahları, belə deyim, hansı suallar, hansı çərçivədə bal sistemi ilə hansı balları göstərilir. Baxın, hər biri haqqında geniş məlumatlar var. Ballara uyğun, belə deyim ki, suallar verilir və sualın hansı şkala ilə, hansı dəyərlərlə götürüldüyü deyilir. Məsəl üçün, açıq sual kimi verə bilər ki, misal, Amerikada yaranan dövlətlərin ardıcıllığı və ya hər hansı qitələrdə, məsələn də siyasi arenaya ən tez atılan dövlətlər, genişlənən dövlətlər bu cür xəritənin içindən verib suallara aydın şəkildə yazmağımızı istəyə bilər, dövlətləri tələb edə bilər və bunu da Dövlət İmtahan Mərkəzinin təyin etdiyi ballara uyğun olaraq sizlərə, belə deyim ki, sistematik olaraq ballarımızı verə bilərlər. Yəni, bu cür açıq sualların da, baxın, izahları var, riyazi əməllər üzrə, riyaziyyat üzrə. Yəni, bütün fənlərin bu, gördünüz ki, bu ballar çıxan jurnal deyil. 2025-ci ilin Abituriyent jurnalı 1-ci nömrəsidir və mən bu məlumatı sizlərə verirəm ki, aldanmayasınız. TikTok səhifəsində gördüyünüz hər şeyə inanmayın. Çünki mənim bildirmək istədiyim ondan ibarətdir ki, Dövlət İmtahan Mərkəzi hər bir jurnalı çıxardanda, keçən ixtisas seçimində də bu cür etdim. Bütün hər birini paylaşdım, hər birində mövcuddur məndə. Yəni, keçən ilin balları, giriş ballarını da əzbər bildirəm. Onlar səhifələrdə rəsmi olaraq paylaşmağa çalışırlar, amma onların paylaşdığı qeyri-rəsmidir. Çünki özləri icad elədiyi ballar sistemidir və bunu öz yanlarından düzəldiblər. Amma halbuki Dövlət İmtahan Mərkəzi hələ də bu balları paylaşmayıb və həmin jurnal çıxmayıb. Diqqətli olmaq da vacibdir. Sizlərə ona görə buradan səslənirəm ki, hər birimizin məlumatı olsun, gözəl insanlar. Ətraflı şəkildə hər şeyi izah edirəm ki, məlumatlı olasınız, aldanmayasınız. Baxın, bir daha təkrar edirəm. Dövlət İmtahan Mərkəzi balları hələ çıxartmayıb. Balların jurnalı çıxardanda sizlər üçün paylaşım edəcəm. Hər birini səhifəsinə kimi ətraflı şəkildə
izah edəcəm. Kimin də Dövlət İmtahan Mərkəzinin baxın birinci jurnalına aid nə sualı var, nəyi bilmək istəyir, yorumlara yaza bilərsiniz. Hər biriniz nəyi öyrənmək istəyirsiniz, hansı ixtisası üzrə, hansı fənnin, hansı sualları düşəcəyi, hansı meyarlarda olacağını bilmək istəyirsinizsə, yorumlara yazın. Sizlər üçün ayrıca da çəkiliş edərəm, onları da hər birini paylaşa bilərəm. Və digər bir məsələ, hər birinizə buradan səslənmək istədiyim digər bir mövzu, əsas mövzulardan biridir. Gözəl insanlar heç bir halda TikTok səhifələrində sizlərin balınızı artıracaq deyib, buraxılış ballarını qaldıracaq deyib, aldadan insanlara aldanmayın. Mən xakkərəm, mən maşın sürürəm, mən avtobusam, inanmayın belə şeylərə. Özünüzə güvənin, balınız nə bacarırsınızsa siz yığasınız. Və kimlərəsə pul verib onlara ümidli olmayın. Hər birinizə gözəl insanlar, dinlədiyiniz üçün təşəkkür edirəm. İxtisas seçimi ilə bağlı nə sualınız olsa 077 318 63 29 Rəşad müəllimə müraciət edə bilərsiniz. Hər birinizə dinlədiyiniz üçün təşəkkürlər.